Oğuz rayonu Bayan kəndindən kanalımıza müraciət edən Türkan Həsrətova övladına görə çarəsiz durumda olduqlarını deyir. Artıq övladımın bu vəziyyətinə dözə bilmirəm. Böyüsü bir əməliyyat elətdirək, böyüsü də normal uşaqlar kimi böyüsün. 1 yaş 10 aylıq olan Yusif ağır talasemiya xəstəsidir və o çoxlu dərmanlar qəbul edir, hər dəfə qan köçürülür. Ancaq Yusifin sağalması üçün ona tezliklə ilik köçürülməlidir. Bunun üçün isə ailədən 95 min dollar pul tələb olunur. Ailənin maddi durumu buna imkan vermədiyi üçün onlar imkanlı şəxslərdən yardım istəyir. Bildirək ki, ailənin ilk övladı elə bu xəstəliyin qurbanı olub. Gəlin bir olub, gələcəyin əsgəri olan Yusifə dəstək olaq. O da tez bir zamanda öz sağlamlığına qovuşsun, yaşıdları kimi oynasın, sevinsin. Türkan xanımın müraciətini sizə təqdim edirik. Allahın salamı olsun qəlbindən. Allah sevgisi mərhəmət olan bacı və qardaşlarımıza. Oğlum Yusif böyük forma beta talasemiya xəstəsidir. Hal-hazırda Yusif 1 yaş 10 aylıqdır. Biz bu xəstəliyi bilən zaman Yusif 7 aylıq idi. 1-3 aydaki Yusif gördüyünüz bu dərmanları qəbul edir və artıq biz onun qanı normada saxlaya bilmədiyimiz üçün Yusifə mütəmadi olaraq qan köçürülür. Yusif yaşıtlarından artıq geri qalır. Onlar kimi oynaya, qaça, gəzə bilmir. Çox tez-tez yıxılır. Sümük boşluqları yaranıb Yusifdə. Dalağında qara ciyərində böyümə var. Baş quruluşunda, sifət cizgilərində artıq dəyişikliklər yaranıb. Yusifi bu vəziyyətdən xilas eləmək üçün Yusif ilik əməliyyatı olmalıdır. Bu əməliyyat olduqca bahalı bir əməliyyatdır. Bizim bu əməliyyata gücümüz çatmır. Əməliyyat üçün bizdən 95 min dollar, 160 min manat vəsait tələb olunur. Üzümü tuturam. İmkanlı şəxslərə, bacılarımıza, qardaşlarımıza, Yusif balamı xilas eləməyə bizə kömək olun. Yusif bizim ailəmizin birinci evladı deyil. Biz bir evladımızı artıq bu xəstəliyə qurban vermişik. Ona görə sizlərdən xahiş edirəm. Yusif balamızı həyatda saxlamağa bizə dəstək olun. Yusif də digər uşaqlar kimi sağlam böyüsün, oynasın, yerisin, qaçsın. Onlar kimi hərəkət eləyə bilsin. Bir ana kimi Yusifin bu vəziyyəti məni çox yorur, üzür. Artıq evladımın bu vəziyyətinə dözə bilmirəm. Yusif yaşıdlarından çox fərqlənir. Hamıdan xahiş edirəm imkanlı şəxslərdən. Yusif balamıza dəstək olun. Yusifi əməliyyat elətdirək. Yusif də normal uşaqlar kimi böyüsün. Hamıdan xahiş edirəm. Mən də istəyirəm ki, mənim övladım digər uşaqlardan fərqlənməsin, seçilməsin. Xahiş edirəm Yusif balama dəstək olun. Hər göndərilən bir manat bizim üçün dəyərlidir. Rəbbim göndərilən hər bir manatın minə vəzin versin. Rəbbim heç bir valideyni övlad acısı ilə sınamasın. Bir dəfə bu acı ilə sınamışam. İnşallah ki, digər Yusifdə bu acı ilə sınanmaq istəmirəm. Ona görə hamımıza səslənirəm. Kimin ki imkanı, gücü nəyə çatır, göndərsin. İmkanı olmayanlar balam üçün dua eləsin. Paylaşsınlar bu videonu. Nə qədər insan görsə, səsimizi bir o qədər çox insana çatdırmış olarıq. Xahiş edirəm sizdən bu videonu görüb keçməyin. Kim nə bacarır, kimin nəyə gücü çatır, imkanlı şəxslər, Yusif balama dəstək olun.